Rəşad. Rəşad, eşidirsən məni? Rəşad, məni eşidirsən? Səsiz xışıltıya gəldi, xoş gördüm xanım. Eşidirsən, hə, məni? Bəli, eşidirəm, eşidirəm. Gözün aydın, müsailə tapıldı. Hə, lap yaxşı, şükür Allaha. Şükür Allaha, həyat yoldaşın tapıldı, buradadır. Və ona sual verin ki, niyə o boyda uşağı qoyubsan, ağlar çıxıb gedibsən? Eşidirsəni, niyə o boyda uşağı qoyub getmirsən? Bu arada mən tamaşaçılarımızı salamlayıram. Xoş gördük, əziz tamaşaçılar. Cüməniz mübarək. Bir itkinimiz idi ki, Vüsalə itkin düşmüşdü. Həyat yoldaşı onu axtarışa verdi və hal-hazırda Vüsalə mənim yanımdadır. Vüsalə, həyat yoldaşın sənə sual verdi. Deyir ki, o boyda uşağı qoyub hara gedir? 5 yaşlı qızı necə ata bilər? Mən uşağımı atmamışam. Məcburiyyətdən qalıb çıxdım. Nə idi məcbur olduğun? Səni məcbur çıxardan nə idi? Onun yaşayışı, onun mənə tənqidi, ata-anamı söyməyi. Bu oğlan. Bəli, bəli. Bu sizə qarşı. Mən bir neçə dəfə çıxmışam evdən. Bir dəfə də məni gəlib vurub maşında başımı yardı. Aparıb anasatası 10 günlərdə saxladı ki, polisə verməyim. Mən onu polisə vermədim. Nə haq verməmsən? Vermədim, mən vicdansızlıq etmədim. Aha. Rəşad, eşidirsən deyilənləri. Xoş gədəm, xanım. Allah şahiddir ki, o necə mən baxmışam, necə saxlamışam. Qonum qonşulardan da maraqlana bilərsiniz. Həyat yoldaşının neçə yaşı var, Rəşad? 39. 39 yaşlı qadının bir dənə dişi yoxdur. Məndə onun ilk o gələndə olur bilə. O bəy balası kimi yeyib, içib, öz əli, öz başı, gül kimi. Yaxşı, həyat yoldaşınla rəsmi nigahın var? Xeyr, rəsmi nigahım yoxdur. 5 yaşlı qızın var, niyə sən o 5 yaşlı qızın anası ilə rəsmi nigaha girməmsən? Valla, mənim o başıma çox oynaraq. 2 dənə uşağım qovadatdı gəldi, məni zibilə saldı. Məhkəmə aldı, verdi onu atasına. Burada 3 dəfə evdən qaçdı, mənim başım o səbəbsiz yerə, and ol Allahın şahidi, and ol Allaha. Yaxşı, 3 dəfə evdən gedən qadını niyə axtarırsan? Yox, lazım deyil təmə. Ta ehtiyac yoxdur. Necə? Ta ehtiyac yoxdur, Allah işin avan deyilsin. O uşağını istəyir, qardaşım. O uşaq görməyəcək, heç vaxt. Niyə görməyəcək? Çünki analıqdan məhrum oldu bu qadın. Niyə məhrum edilib analıqdan? Yalandır. 2 dənə uşağın atıb gəlib bura, bu bada. Yalandır, o 2 dənə uşağını atıb sənin yanına gəlib, səndən olan uşaqdan imtina edib. Yox. Uşağımı qoyub orada xəstənamın yanında qatıb çıxıb gedib. Yəni, sən niyə analıqdan, mən harada analıqdan, kim onu analıqdan məhrum edibsən? Qubadayın məhkəməsi, maraqlana bilərsiniz. Qubada 2 dənə uşağın atıb gəlmişdi. Bir dəqiqə, o 2 uşağın dədəsi sənsən? Yox. Yəni, o uşaqdan imtina edilməsinin sənə nə aidiyyatı var? O 5 yaşlı uşağa nə aidiyyatı var? Adiyyəti çoxdur, uşağa travma olub gedirdi. Gedirdi, niyə uşaq atanmadı? Sən o biri, yaxşı, sən bu qadını o 2 uşağı ilə qınağa çəkmirsən. Yaxşı, onda sən necə o birinci həyat yoldaşından olan uşaqlara aliment verirsən? İkinci uşağımda da yoxdur. Necə? İkinci ailə var, İki uşaqlı. İki uşaqlı qadın. TikTok'da kart qoyub, ondan bundan uşaqlar üçün pul alıb uşaqlarını saxlayır, ha? O qadının uşaqlarına, sənin uşaqlarına ona aliment verirsən? Verirəm, onu belə özləri də bilir, verirəm. Verirsənsə bu qadın niyə TikTok'da cəmaatdan pul istəyir? O qadına sual ver ki, niyə çıxıb evdən gedib? Hansı qadından? O bir saniyə denir, evdən sənin niyə çıxıb gedib? Deyir işgəncələrindən bezmişəm. 30 dənə it saxlayır. Mənə dedi ki, o itləri açıb üstünə buraxacam. Evdən çıxanda məni qızımla bağlı qapılar arxasına. Danışlay qız, mən danışacam bunları. Həmişə bağlı qapılar arxasında qalmışam. Həmişə. Başına.
Onu mən zülümlə çörək qazanıb yedizdirmişəm. Anası dedi, ver uşağı qoltuğuna geçsin, sən o üçün yetim saxlayan uşağı saxlayan deyilsin. Bəli. Bəli Şirin, xahiş edirəm, o qanım məndən uzaq eləsin. Başa düşmədim. Deyirəm, qanım məndən uzaq eləsin. Mən başa düşmədim, məndən uzaq olsun. Əzizim, qanı səndən uzaq olacaqdısa, onda sən niyə görə axtarırdın? Mən onu axtarışa verdim ki, məndən çıxsın, ərzəmi də yazmışam. Səndən o çoxdan çıxıb, ey, rəsmi nikahın yoxdur. Bu qadın üzərində sənin heç bir haqq və hüququn yoxdur. Geçsin Allah işin avan demesin. Xahiş edirəm, mənim polislərinin qohumlarımın qapısına da bir də göndərməsin. Necə? Polislər gəlir. Qohumlarımın qapısına narahat edir. Nə ixtiyarına, mənim kəbinim yox, hansı ixtiyarına, mən oğurluq eləmişəm, dələduzluq eləmişəm, pulunu oğurlamışam. Bir cırıq şalvarla deyə evimə gəlmişdim, bir cırıq ayqqabına getdim. Özü kimi onun yalansı, maşinlik, oğru insan yoxdur. Belə bir qadını sən də saxlayırsan evində, hə? Ondan uşaq dünyaya gətirtmisən. Özü kimi, hə, yalan danışır, Allahım şahiddir. Yalan danışan bir qadınla niyə evlənmisən? Mənim başıma bəlaya soxdu da Allah onun bəlasını versin. Necə bir bəlaya soxmusan sən bunu? Neyləmişim? Necə? Bilmirəm, neyləmişim, cəvdəsin də. Məndən uzaq olsun, xoş qədəm xanım. Xahiş edirəm, mən ondan uzaq edeyim. Mən bu müstəqil həyatda rahat yaşaya bilmirəm. Nə mənə döyməsin, dolaşmasın. Xahiş edirəm, mən ondan təhlükəsizliyimi qoruyasın. Polislərdən də məni uzaqlaşdırsın. Yaşındakı övladını istəyirsə, üzünü neyə orada gizlədir ki, neçə günlərdir şəkilə efirdəydi də Vüsalə xanım? Bəli, studiya gəlməlidir. Əgər 5 yaşındakı uşaq onun vecinədirsə, uşağı istəyirsə həqiqətən bir ana kimi, gəlsin burada, haqlı tərəfini sübut eləsin. Burada biz görək ki, bu haqlıdır. Yəni, zaten onsuz da onun şəkli görülüb, özü də Vatikanın məxfi işçisi deyil, deyək ki, istəmir kimsə görsün. Gəlsin, bura aydınlıq gətirsin. Yəni, zaten biz də deyirik, yoldaşı ona əziyyət verir. Yəni, o özünü gizləməklə mən başa düşürəm ki, o xanım özü bir günahkardır. Yəqin hansısa bir səbəblər var ki, bəlkə onu efirdən kimsə görə, zəng vura nəsə deyə. Ona görə mən deyirəm ki, gəlməlidir bura. Elmir bəy, hə. Müsahə tapıldı əz tamaşaçılar, 5 yaşlı uşağını qaynanasının yanında qoyub yoxa çıxmışdı. Səni axtarıram, onu tapdı və biraz öncə gördünüz. Qeyri-rəsmi nikahda bərabər yaşadığı kişinin ona işgəncələr verdiyini və o işgəncələrdən qaçdığını. Amma nə işgəncələrdir, mən bilmirəm. Məmmədov Rasim Məmməd Tağoğlu axtarılır. Çox təəssüf edirəm, hələ də Rasim axtarılır. 2 iyundan Bakıda Yasamal rayon ərazisində itkin düşübdür. Hələ də Rasimi tapmamışıq və bu ərazidə yaşayan hər kəsdən rica edirəm. Şəkilə diqqətlə baxın və telefonlarınızın yaddaşında saxlayın. Bəlkə də avtobusda, metroda, haradasa yəni bir yerdə gördünüzsə, dərhal bizimlə əlaqə saxlayın. Çünki bu şəxsin psixoloji problemləri var, evinin yerini tanımaya da bilər. Ona görə yardım edək ailəyə. Əlizadə Səbuhi Abbasoğlu. Ukraynada. Ukraynada. Luganskda. İtkin düşür. Onun yoxa çıxmasında adı hallanan həyat yoldaşı. Ailəsini qurban verdiyi Adela və qoca Şir. Şir deyəndə sənə baxıram, nədənsə? Mən Cavanşirəm.
Əzizim, istər qoca şir, istər cavan şir olsun. Şir həmişə şir. Əsas oldu ki, şir elə həmişə şirdir. Yəni, sən şirsən. Yəni, düz deyil. Qoca şir, cavan şir. Nə fərq edər ki, şir elə həmişə şirdir. Əzizim, Ramal. Bu qoca şir kimdir? Dünən danışdıq. Ondan öncəki gündə danışdıq. Və mən qoca şirə inandım. Aramızda bir anlaşma etdik, o barədə danışacaq. Qızın gözəlliyinə bax, ha. Səbuhi bütün ailəsini bu gözəl qıza görə atıbdır. Atasından üz döndərib, anasından üz döndərib, həyat yoldaşından, balalarından üz döndərib. Səbuhi çox məsum. Hiss olunur ki, o şəkilə baxanda hiss olunur ki, o saf, təmiz bir insandır. Bəli, Könül xanım, bəlkə səhv deyirəm. Siz nə tanışsınız, Xoşqələm xanım? Ailəsinin uşaqlarını hamısına atıb başqa birini seçən adam. Çox təəssüf ki, bəzi qadınlar var ki, onlar şeytandan da təhlükəlidir. Yox, qadın şeytandırsa, elə kişi də ondan betər şeytandır. Bəzi qadınlar, bütün qadınlara aiddir. Bilirəm, döndü, buradan gedir də söhbət. Burada nə saf, nə təmizlikdən söhbət gedirək. Yəni, əslində, bilirsiniz necədir? O qadın nə qədər sevsə də qadın, əsil qadın yuva yıxmaz. Əsil qadın sevsə belə sevgisini içində boğar və həmən kişini yuvasına, ailəsinə, balalarının yanına göndərər. Əsil qadın belə olur. Qonaqlarımız var. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşətli bizimlə birlikdədir. Uzun müddət Türkiyə Ankara Qazi Xəstəxanasının nevrologiya kafedrasında çalışmış Türk Nevroloji Dərnəyinin üzvü, dəyərli nevropatologumuz Jailə xanım Qarayeva bizimlə birlikdədir. Lazer Büyütü Mərkəzinin həkim kosmetologu Nigar Sultanova bizimlə birlikdədir. Psixologumuz Bakı Dövlət Universitetinin doktorantı Könül Cəfərova bizimlə birlikdədir. Manşet Az Xəbər Portalının baş redaktoru Əli Vəliyev bizimlə birlikdədir. Dəyərli psixologumuz mənim əzizim Elmir Əkbər bizimlə birlikdədir. Məncə Vüsali ilə danışığa getdi. Sayqa bizimlə birlikdədir. Sayqa Səbuhinin deməli xalasıdır və bizə müraciət edən Sayqa Cahid idi. Xoş gəlmişsən əzizim. İnşallah ki Səbuhi tapılar. Çünki Səbuhi ilə bağlı səni axtarıram. Luqanskıda bir axtarışa başlayıbdır. Zeynalova Gülnarə Gündüz qızı. Mənim şübhələrim getdikcə artır. Həqiqətən də, dostlar, Gülnarə ilə bağlı heç bir irəlləyiş yoxdur. Bəs o kişi haradadır? Buyurun, gəlin. O Xoşqələm xanım, onu orada oturması lazımdır. Ha, buradan gəl, hara gedirsən, ha kişi? Qısa yolu seçdi. O həyatında da həmişə qısa yolu seçib, ona görə o qısa yollar həmişə onu bu vəziyyətə salıbdır. Götür mikrofonu, Lalixan yanındaydı. Zeynalova Gülnarə Gündüz qızı həftələr öncə Gəncədə yoxa çıxıb əziz tamaşaçılar. Təəssüf edirəm ki, hələ də axtarışımızın nəticəsi yoxdur və nəticəsi olmadıqca da məni qorxu, şübhə. Mən Gülnarənin axtarışını elan edəndə özüm də inanmamışdım onun itkisinə. Hətta tamaşaçılar görmüşdü ki, mən gülərək bu elan etmişdim. Amma açıq deyim sizə, günlərdə axtardığımız Gülnarənin axtarışında nəticə olmadı və mən Gülnarənin sonuncu dəfə həftələr öncə sən axtarama gəlişini, gedərkən gözyaşları ilə gedişini, hətta mobillə mənim yanımda telefon danışığı oldu, qışqırırdınız hər ikiniz, düzdüm, o bir telefon, götür mikrofonu, götür. Bəli. Mənim yanımda danışırdı sənlə. Bəsdir, gələcəm, gələcəm deyib bağırırdı. Düzdü? Mobil? Qəndəriyasına yenə qəndə. Niyə? Yəni, Gülnarə ola bilməz ki, sən axtarama baxmasın. Ola bilməz ki, Gülnarə öz şəkilini görüb bu efirə gəlməsin. Bu həyatı boyu mümkün deyil. Orxan ola bilər. Səbuhi də ola bilər. Digərləri də ola bilər. Amma Gülnarə sən axtarramsız bir gün qalmayıb. Gülnarə sən axtaramda mənim müraciətimi görüb gizlənə bilməz. Bu mümkün deyil. Gəlsin də. Necə?
Gəlsin görüm. Gəlsin? Səncə gələcək? Yo, məncə onun yerini elə bu kişinin özü bilir də, qoy deysin. Nə deyim oğlum? Yoxsa yolçu kimi siz də gəlmişsiniz bura ki, yəni o belə də, yəni bildiniz? Bu belə danışığı günlərə gəlməz də, əgər həqiqətən həyat yoldaşınızı istəyirsinizsə, buradan bir müraciət eləməlisiniz. Günlərə var, Ramal bəy gələr. Yox, indi varsa əgər... Yox, günlərə bütün qreyfirə baxan adam idi, indi çoxdan qışqıram xanım öz telefonunda bilir. Müraciət eləsin də, bu həyat yoldaşı üçün darxır, eləyir, yəni bir müraciət eləsin görək, günlərə indi izləyirsə həqiqətən bizi, sizin hansı müraciətinizə, hansı sözündə durub gələcək bura? Siz oradan baxanda baxıram ki, sərt, agresiv durursunuz. Bəlkə adam qorxur ki, gələcək məni döyəcək bu. Niyə döyürəm? Ayşe, onun siz müraciətiniz edin. Tutaq ki, Gülnarə xan bizi izləyir. Müraciət edin, görək hansı şəkildə müraciət edirsiniz ki, niyə gəlməlidir Gülnarə? Sizə niyə barışmalıdır? Bir müraciət edin də. Nə deyəm də? İcazənizlə, buyurun. Nə? Sevdiğin kadın iti. Ay kardeş, sen burada hamıyla davaya gel. Koçu koçu değil. İten hayat yoldaşındı, Gülnare'di. Ben de değilim. Davaya gelmişsen, davaya gelmişsen. Ne? Benim işimle, benim kimden ne işim var ki? Ben değilim ki tek Allah eylesin, tapılsın, çıksın üzere. Yani gelsin da iyi bir şey gelsin. Elbette ki tapılmayacağım. Hoş geldin. Sen onun başına ne oynatmışsın sanki yoktu. O kadın hamısını yalan danışır. Hiyləşdədir. Bu qadın heç uşağı da maraqlandırmır. Özü də deyir ki, demək qismətin belədir. Uşaq da necə olar? Onun bura gəlməyinin bir məqsədi odur ki, şəkili efirdən götürülsün. O da nə məsələsi varsa, Ramal bəy düz deyir. O şəkili nə hiylədir, nə əmmamədir, nə əməldirsə, o şəkilə görə gəlib. Onu nə uşaq maraqlandırmır. Onu Salini. Nə bəli, bəli. Bəs uşaq üçün ağlayır da xin. Uşaq maraqlandırsa, uşağın dişində gözündə qalır. Çünki danışanda, mən dedim ki, bəs axı yoldaşınızda qalıb, deyir, qalır qalsın, bunu da demək qismətim deləymiş mənim. Yəni, uşaq üçün savaşa gələn adam bu sözü deməz. Ona görə də elə o studiyaya gəlməlidir. Onun gəlməyinin səbəbi bir dənə özü də dedi ki, Məmməd Obraysi Məmməd Tağoğlu axtarılır. 2 iyunda itkin düşübdür, əziz tamaşaçılar, Yasamal rayon ərazisində və qeyd edeyim ki, psixoloji problemləri var. Tanıyıb bilənlərdən rica edirik, dərhal bizimlə əlaqə saxlasınlar. Zeynalova Gülnarə Gündüz qızı Gəncədə yoxa çıxıb müəmmalı şəkildə Nadirov Orxan Əhməd Ağaoğlu 23 sentyabr 2023-cü ildə Moskvada itkin düşüb və sonuncu dəfə onun üçün Türkiyədə ev ayarlayan Fira xanımla yazışdığı telefon indi bir özbəyin əlindədir. Səni axtarıram, Türkiyədə Orxanla bağlı başlatdığı araşdırmanın nəticəsini elan edəcəm, amma qısa bir arada.